Qərb mediasının və siyasətçilərin Moskvanın Ukrayna müdaxilə ssenariləri ilə bağlı iddiaları sadəcə onlara qarşı kampaniyadır. Yeni Avaz Komitası istinadla xəbər verir ki, bu fikri Ukrayna Təhlükəsizlik Xidmətinin İstintaq İdarəsinin keçmiş rəisi General Vasilevov səsləndirib. Bilmirəm, niyə insanlar bütün bu ssenariləri təsvir edirlər. Hipotetik olaraq hər şey mümkündür. Bəs niyə onları danışıqlar fonunda təsvir edirsiniz? Bugün Rusiyanın belə bir niyyəti yoxdur. Onun fikrincə, ABŞ rəsmiləri, xüsusən də dövlət katibinin siyasi məsələlər üzrə müavini Viktoriya Nuland Ukraynadakı hərəkətlərinə haqq qazandırmaq üçün bu cür bəyanatlarla vəziyyəti gərginləşdirir.